Salam, hər vaxtınız xeyir olsun. Bugün də sizlərin görüşünə MİQ 2026-cı il ədəbiyyat çərçivə sənədinə daxil edilən yeni mövzulardan biri ilə gəlmişəm. Bugün sizlərlə birlikdə Səməd Behrənginin Balaca Qara Balıq hekayəsinin təhlilinə baxacağıq. Qeyd edim ki, təhlilim təkcə sözbəsöz təhlildən ibarət olmayacaq, həm də sonda mən hekayənin məzmununu ümumiləşdirəcəm və sizə öz testlərimi, yəni bir neçə testimi təqdim edəcəyəm. Ona görə də diqqətlə dinləyirsiniz. Səməd Behrəngi Azərbaycan əsilli yazıçılardan biri olmuşdur. Hekayənin təhlilinə keçməmişdən əvvəl qeyd etmək istəyirəm ki, mənim Azərbaycan dili və ədəbiyyat MİQ sertifikasiya dərslərim aktivdir, qruplarıma qoşula bilərsiniz. Dərslər Google Meet proqramı üzərindən keçilir və fərdi şəkildə hər kəslə tək-tək məşğul oluram. Keçirik hekayənin təhlilinə. Diqqətlə dinləyin. Çillə axşamı idi. Çillə Novruz bayramından əvvəlki tarixi ifadə edir və çillə sözü, yəni çillənin özü 365 günümüzün ən uzun günü hesab edilir. Qoca balıq dənizin dibində 12.000 nəvə nəticəsini ətrafına yığıb nağıl edirdi. Qoca balıq dənizin dibində idi və onun 12.000 nəvə və nəticəsi var idi. Nağıl deyilmiş. Biri var idi, biri yox idi. Bir balaca qara balıq var idi. İndi sizdə bir sual yarana bilər ki, nəyə görə qoca balıq, balaca qara balıq və digər canlıların adları burada böyük hərflərlə yazılıb? Çünki burada bu balıqlar, bu canlılar obraz səviyyəsinə qaldırılıb və şəxsləndirilmişdir. Çox düşür suallara bu ifadədə şəxsləndirilmə. Yəni heyvanların, həşəratın, yəni başqa bir canlıların insan səviyyəsinə qaldırılması, bir növ desək, təmsildə olan allegoriya tipində onların insan əlamətlərinə malik olmasıdır. Əslində elə Səməd Behrəngi, mən indi bunu ümumiləşdirərək sonda bildirəcəm. Burada yaşadığı mühiti təsvir edir. Yəni balaca qara balıq müasirliyə açıq olan bir növ hesab edin, Müsibət-i Fəxrəddində Fəxrəddin kimi bir gənc, belə hesab edək, yəni mühafizəkar cəmiyyətdə təhsilə, oxumağa, gələcəyə, işıqlı dünyaya meyilli olan gəncləri təmsil edir balaca qara balıq. Və onun ətrafında dəstəkçiləri olduğu kimi, ona qoşulmaq istəyənlər olduğu kimi, həm də mane olanlar da var. Köhnə əqidəni, cahil əqidəni qoruyub saxlayan, buradan başqa dünya yoxdur deyənlər də var. Mən indi sonda bunları daha dərindən ümumiləşdirəcəm. Yəni insan səviyyəsinə qaldırılır bir sözünə. Yəni şəxsləndirilmiş vəziyyətdə təsvir edilirlər. Bu balaca qara balıq anası ilə bərabər kiçik bir arxda yaşayırdı. Kiçik bir arxda anası ilə təklikdə. Arxın suyu sal qayalardan çıxıb dərənin dərinliyinə axırdı. Ana və bala səhərdən axşama qədər bir-birinin dalına düşüb üzür, hərdən başqa balıqlara qoşulub sürətlə balaca bir yerdə gəzişir və geri qayıdırdılar. Yəni monoton bir həyat yaşayırdılar. Həyatları nədən ibarət idi? O balaca yaşadıqları yerdə, yəni arxda, bunlar gəzişərdilərmiş, anasının arxasınca düşür gedir bu balıq və hərdən də deyir, həmişə yox, hərdən də digər balıqlara qoşulub sürətli şəkildə üzməyə çalışardılar. Bu da hərdən olurmuş. Balaca qara balıq anasının yeganə övladı idi. Azad kimi. Azad da Səlimə xanımın yeganə övladı idi məsələn. Və s. Belə obrazlarımız çoxdur. Bir neçə gün idi ki, balaca qara balıq dalğın, fikirli görünür. Çox az danışırdı. Deməli, anidən yaranmır. Balaca qara balıqda bu düşüncə, yeni dünya axtarışı. O, bir neçə gündür ki, bunu öz beynində düşünürmüş. Demə, balaca balığın dərdi var imiş. Qara qızın dərdi var imiş ifadəsi də keçən ilin son gecəsi əsərində keçmiş olur, Dilarəyə deyilir. Bir gün səhər tezdən günəş doğmamış. Balaca balıq anasını yuxudan oyadıb. Deməli, anasını özü yuxudan oyadır. Anacan dedi, sənə bir neçə kəlmə sözüm var. Sən də vaxt tapdın. Danışmağı sonraya saxla, yaxşı olar ki, gəzməyə çıxaq. Baxın, ana demir ki, yaxşı olar ki, yataq. Deyir ki, gəzməyə çıxaq, danışma. Deyə ana balıq gözlərini ovuşdurdu və əsnədi. Yox, anacan, mən daha belə gəzmək istəmirəm. Gərək buradan gedəm, deyə balaca balıq etiraz edir. Anası heyrətlə ona baxıb soruşdu. Doğrudan getmək istəyirsən? Bəli, anacan, hökmən getməliyəm. Axı, alaqaranlıqda hara getmək istəyirsən? İstəyirəm gedim görüm arx hara da qurtarır. Deməli, onun marağına səbəb olan bir məqam var. Onların, yəni içində gəzdikləri, hər gün, yəni gəzdikləri arxın harada bitəcəyi, bitməyi. Belə qərara gəlmişəm ki, özüm gedim arxın qurtaracağını tapım. Bilmək istəyirəm, başqa yerlərdə nə var, nə yox. Mən də uşaq olanda belə fikirlərə düşmüşəm. Deməli, anası təsdiqləyir bu baxımdan, yəni fikirləri. Deyir ki, mən də uşaq olanda bu fikirlərə düşmüşəm. Arxın nə əvvəli var, nə də axırı. Elə gördüyün nə varsa, odur.
Arx həmişə axır və qurtarmır. Deməli, anası da həmin fikirlərə düşübmüş və anasına görə elə arx buralardan ibarət imiş. O həmişə axır və hər nə görürüksə elə bundan ibarətdir arx. Bir növ belə bir, yəni ananın razılaşmamağı, valideynin razılaşmamağı və müasir düşüncəli gəncin ona dediyi sözlər Zeybək qızı hekayəsində də var idi. Belə ki, atası Münir bəylə Mithət Əfəndinin danışığında biz bunu görürük. Yəni Münir bəy deyir, əski Osmanlı düşüncəli bir insan idi, o azadlığa inanmırdı və deyir, sən ingilislərə qarşı mı gələcəksən? Mithət Əfəndi deyir ki, bəli, qarşı da gələcəyik, hətta yəni azadlığımızı əldə də edəcəyik. Yəni doğrudan da Mithət Əfəndi ilə bu balaca qara balıq istəyinə çatırlar sonda. Gənclik, cəsarət, inam, dözüm qalib gəlir. Yox, anacan, mən belə gəzintidən yorulmuşam. Buradan uzaqlaşmaq və başqa yerlərdən nələrin olduğunu bilmək istəyirəm. Bilmək istəyirəm, görüm həyat bir qarış yerdə o yana bu yana gedib qayıtmaqdanmı, qocalıb heç nə görməkdənmi ibarətdir, görməməkdənmi ibarətdir, yoxsa başqa dünyada mövcuddur? Balaca, dəli olmusan? Dünya, dünya. O başqa dünya nə deməkdir? Dünya elə həmin dünyadır ki, biz yaşayırıq. Həyat da ki, elə gördüyüm bu yaşayışdan ibarətdir. Bu zaman iri bir balıq onların evinə yaxınlaşdı. Bu da qonşuymuş. İri bir balıq. Deməli, diyaloqa növbəti bir obraz daxil olur. İri balıq. Diqqətli olaq. Qonşu dedi, uşaqla nəyin üstündə höcətləşirsən? Deməli, qonşu gələn bu iri balıq birinci anaya verir sualı. Uşaqdan soruşmur. Deyəsən, bugün gəzmək fikriniz yoxdur. Bunlar birlikdə gəzirlərmiş hər gün. Ana balıq qonşunun səsini eşidib cavab verdi. Gör zamanı necə dəyişib. Uşaqlar öz analarına cip-cip öyrətməyi başlayıblar. Necə məyər, deyə qonşu iri balıq soruşdu. Gör bu cırtdan haralara getmək istəyir. Hey deyir ki, istəyirəm gedim görüm dünyada nələr olur. Qonşu iri balıq deyir. Balaca, deyə görüm sən nə vaxtdan belə filosof və alim olmusan ki, bizim xəbərimiz yoxdur. Balaca balıq deyir. Hər gün təkrar olunan cansıxıcı gəzintilərdən cana doymuşam. Belə yorucu həyatı davam etdirmək istəmirəm. İstəmirəm ki, bir də gözümü açanda görüm ki, sizin kimi qocalmışam. Özü də göz qulaqları bağlı balıqlar kimi qalmışam. Qonşu balıq dedi. Vay, gör bu nələr danışır. Ana balıq dilləndi. Heç düşünməmişdim ki, bircə uşağım ola, o da belə çıxa. Bilmirəm balamın qulağını kim doldurub. Balaca balıq dedi. Heç kim mənim qulağımı doldurmayıb. Anlamaq üçün mənim özümün ağlım, görmək üçün də gözüm var. Deməli, balaca qara balıq bu qədər, yəni ona qarşı gələnlər olmasına baxmayaraq öz fikrindən dönmür, öz dediyini sona qədər deyir. Mithət Əfəndi də fikirlərində əmin idi, Firudun da əmin idi. Yəni yenilikçi gəncləri təmsil edir bir sözlə. Seyid Hüseyndir məsələn və digər obrazlar. Qonşu balıq balaca balığın anasına dedi. Bacı, o pıç-pıç danışan İlbiz yadındadırmı? Deməli İlbizi kim yada salmış olur burada? Ana yox. Gələn qonşu iri balıq. İlbizi yada salan odur. Yaxşı yadıma saldın, unutmamışam. Tez-tez uşağımın yanına gələrdi. Görüm onu görba-gör olsun. Deməli İlbiz ölüb. Balaca balıq dedi. Bəsdir ana, o mənim dostum idi. Deməli İlbiz balığın dostuymuş. Balıqla İlbizin dostluğunu eşitməmişdik. Bunu da eşitdik. Mən də balıqlarla İlbizin düşmənçiliyini eşitməmişdim. Ancaq siz o biçarənin başını yediniz. Deməli, bu mühafizəkar balıqlar haqq ədalət istəyən, azadlıq istəyən, başqa dünyanın axtarışını istəyən belə gənc yəni balıqlara qarşı dayanırlarmış. İlbiz də onlardan biri idi və İlbizi öldürürlərmiş. Necə ki, o cahil mühit Fəxrəddinin sonunu gətirdi. Qonşu dilləndi. Bu keçmişin söhbətidir. Deməli, bunu da deyən qonşudur. Keçmişi də siz özünüz yada saldınız. Balaca balıq susmur. Anası dedi, elə ölməli idi. Məyər oturub durub danışdıqların yadından çıxıb, onda məni də öldürün. Çünki mən də onun dediklərini deyirəm deyə balaca balıq gileyləndi. Deməli İlbiz eyni ilə qara balıqla deyilən ifadələrlə razılaşırmış, o ifadələri səsləndiribmiş. Axır ki, nə başınız ağrıdım. Səs küyün sədası başqa balıqları da oraya çəkib gətirdi. Balaca balığın sözləri hamını əsəbləşdirdi. Qoca balıqlar bir-bir söhbətə qarışıb balaca balığa acıqlandılar. Balıqlar yerbəyerdən çığırdılar. Başqa dünya yoxdur. Dünya elə bu dünyadan ibarətdir. Qayıt. Hamı deməli düşür bunun üstünə, fikrindən yayındırmağa çalışırlar. Ana balıq doluqsanaraq dilləndi. Yəni ana yalvarır indi balacaya. Mənə rəhmin gəlsin bala, getmə. Balaca balıq onun dediklərinə etina etmədən uzaqlaşdı. O dostlarından ayrılarkən dedi, deməli dostları da var imiş. Görüşənə qədər dostlar, məni unutmayın. Dostları,
Heç unudarıqmı? Sən bizi qəflət yuxusundan oyatdın. Bizə elə şeylər öyrətdin ki, heç yuxumuza da girməzdi. Görüşənə qədər ağıllı və cəsur dost. Deməli, balaca balığın burada tərəfdarları var imiş artıq. Hələ dəniz axtarışına çıxmamış, o arxın qurtaracaq yerini axtarmağa çıxmamış, onun ətrafında özü düşüncəli insan deyək, yəni obrazlar var imiş. Sonra balaca balıq aşağı sürüşüb suyu arxa nisbətən çox olan gölməçəyə düşdü. Artıq yola düşür. Əvvəlcə özünü itirdi. Sonra üzməyə və gölməçədə dolanmağa başladı. Balaca balıq bu vaxta qədər bu qədər suyun bir yerə yığıldığını görməmişdi. Deməli, arxdan gölməçəyə gəlir. Birinci gəliş buradır. Suda minlərlə çömçə quyruq gəzişirdi. Balaca balığı görən kimi onu məsxərəyə qoydular. Deməli, çömçə quyruqlarının ilk reaksiyası necə olur bu balığa? Onu məsxərəyə qoyurlar. Bir bunun təhər tövrünə bax. Sən nə məxluqsan? Balaca balıq ani olaraq fikirləşib deyir. Xahiş edirəm, təhqir etməyin. Mənim adım balaca qara balıqdır. Siz də adınızı deyin, tanış olaq. Deməli, balaca qara balıq heç kimlə egoist rəftar etmir, təvazökardır və mərhəmətli, mədəni şəkildə rəftarını görürük. Biz bir-birimizi çömçə quyruq deyə çağırırıq. Balaca balıq soruşdu. Siz küt gölməçədən qırağa çıxa bilmirsiniz. Dünyanı gəzib dolanmaqdan necə dəm vura bilərsiniz? Çömçə quyruqlar təəccübləndilər. Məyər gölməçədən başqa da özgə dünya var? Deməli, çömçə quyruqlar da qəflət yuxusunda yatanlardandır. Bəs necə? Özünüz fikirləşin. Görün, yaşadığınız su haradan axıb gəlir və sudan kənarda nələr var? Sudan qırağda da yer olar. Biz indiyə qədər sudan başqa heç yeri görməmişik. Sən dəli olmusan, nədir? Gülürlər ona. Balaca qara balığı da gülmək tutdu. Deməli, baxın, balaca balıq özü də onlara qarışır, gülməyə başlayır. Fikirləşdi ki, çömçə quyruqları başa salmadan çıxıb getsin. Deməli, bunu fikirləşir. İstəmir onları, yəni meyilləndirmək bir sözlə. Onlarla belə deyək də, müzakirəni aparmaq istəmir. Sonra belə qərara gəldi ki, onların anaları ilə bir-iki kəlmə danışsın. Deməli, çömçə quyruqları aparmaq üçün anaları ilə məsləhətləşməyi daha üstün tutur. Ananız haradadır? Hekayənin davamı. Bu zaman qurbağanın gür səsi onu diksindirdi. Qurbağa da çömçə quyruqların anasıdır. Yəqin ki, uşaq vaxtı görmüsünüz də çömçə quyruqlar gölməçədə olurdu və biz onları həmişə balıq bilirdik nədənsə. Qurbağa gölbəçənin qırağında iri daşın üstündə oturmuşdu. Suya baş vurdu. Gəlib balığın qarşısında dayandı. Mən buradayam, dedi. Qulluq, möhtərəm xanım, salam. Deməli, xanım adlandırır, qurbağa bunların anasıydı və özü gəlir. Ey əsil nəcabətsiz vücud, nə əllaməlik edirsən? Əsil nəcabətsiz hesab edir bu balığı və əllaməlik baş doldurma. Bunları uşaq görüb axmaq danışırsan. Bir belə ömür eləmişəm. Görmüşəm ki, dünya elə bu gölməçədən ibarətdir. Qurbağa ilə deməli, balaca balığın anasının düşüncələri tam-tamına eynidir. O, qoca balıqlardır, anasıdır, qurbağadır. Bunların hamısının düşüncəsi eynidir. Bunlara görə dünya ilə gölməçədən arxdan ibarətdir. Yaxşı olar ki, işinin dalınca gedəsən. Mənim uşaqlarımı yoldan çıxarmayasan. 100 ildə ömür eləsən, yenə geri qalmış nadan qurbağa kimi qalacaqsan. Qurbağa hirsləndi və balaca qara balığın üstünə cumdu. Deməli, ilk hücum edən kim olur? Qurbağa olur, qara balığın üstünə. O zaman gölməçənin dibi bir-birinə qarışdı. Balaca balıq aldığı təkandan dığırlandı. Özünü dərədən axan enli arxda gördü. Dərənin bir yerində dağdan qopub düşmüş böyük bir daş suyu iki yerə bölürdü. İri bir kərtənkələ də qarnını daşa sökəmişdi. Deməli, növbəti bir obrazla rastlaşır balaca qara balıq, kərtənkələ. Günəşin hərarətindən həzz alır, suyun təkində ovladığı qurbağanı yeyən iri yumruq xərçəngə tamaşa edirdi. Deməli, növbəti bir obraz yenə xərçəngdir. Qurbağanı yeyən kərtənkələ deyil, xərçəngdir və qurbağa yeyən xərçəngə kərtənkələ tamaşa edirmiş. Elə bu an oradan keçmək istəyən balaca qara balığın gözləri xərçəngə sataşdı. O bərk qorxdu və uzaqdan xərçəngə salam verdi. Balaca qara balıq xərçəngə salam verir. Xərçəng balaca balığı görüncə, nə ədəbli balıqsan, dedi. Gəl qabağa, balaca, qabağa gəl. Mən dünyanı gəzməyə gedirəm, deyə balaca balıq xərçəngə cavab verdi. Cənabınızın yeminə çevrilmək istəmirəm. Deməli, balaca balıq burada biraz hazır cavablıq edir. O bilir ki, xərçəng onu yemək üçün çağırırdı yanına, ona inanmaq istəmir, yanına da getmir. Deməli, xərçəngin niyyəti pis idi. Balaca balıq xərçəngdən aralandı. Bu zaman suyun üzərinə kölgə düşdü. Gözlənilməz zərbədən xərçəng səndəliyə-səndəliyə suyun dibinə batdı.
Xərçəngin bu halını görən kərtənkələni elə gülmək tutdu ki, az qaldı sürüşüb suya düşsün. Deməli, bir andaca xərçəngin o vəziyyəti meydana gəlir və kərtənkələ xərçəngə gülür. Balaca balıq da xərçəngə salam vermişdi əvvəldən. Bu məqamları unutmayın. Və mən danışdıqca təhlildən qeydlər götürə bilərsiniz. Davam edirik. Xərçəng isə artıq suyun üzünə çıxa bilmədi. Balaca balıq gördü ki, suyun kənarında balaca bir çoban dayanıb. Ona və xərçəngə tamaşa edir. Deməli, insan obrazda artıq meydana gəldi. Hekayədə çoban dayanıbmış və o həm balığa, həm də xərçəngə tamaşa edirdi. Xərçəng də yəqin ki, ölür. Artıq suyun üstünə çıxa bilmir, orada ölürmüş. Qoyun keçi sürüsü də suya yaxınlaşdı. Çobanın yanında qoyun keçilər var idi. Balaca balıq su içib qurtarana qədər gözlədi. Sürü gedəndən sonra kərtənkələni səsləyib. Baxın, sürü gedəndən sonra kərtənkələni səsləyib deyir. Kərtənkələcan, bununla da mehriban danışır balıq. Mən arxın qurtaracağını axtarmağa gedən balaca qara balığam. Sən bilikli, zəkalı heyvansan. Buna görə də səndən bəzi şeylər soruşmaq istəyirəm. Deməli, burada ilk diyaloqa başlayan balığın özü olur. Kərtənkələ bundan soruşmur ki, sən hara gedirsən, burada nə edirsən, kimsən, nəçisən. Birinci elə balığın özü ondan kömək istəyir və onu zəkalı, bilikli heyvan hesab edir. Xətrin nə istəyirsə soruş. Yolda məni nərə balıqla, saqqa quşu ilə, balığudan quşla çox qorxudublar. Bunlar haqqında bir şey bilirsənsə, mənə de. Kərtənkələ dedi. Nərə balıqlar və balığudanlar bu tərəflərdə tapılmazlar. Xüsusilə də nərə balıqları. Deməli, nərə balıqları bu tərəflərdə tapılmırlarmış. Balıqların bir neçəsinin adı Qoca və Dəniz povestində də çəkilir. Mən bu izahın sonunda, təhlilimin sonunda hər iki əsərin müqayisəsinə dair bir neçə izahı da təhlildə verəcəyəm. Diqqətlə dinləyin. Amma saqqa quşuna elə bu həndəvərdə də rast gəlmək olar. Deməli, daha təhlükəlisi hal-hazırki zaman üçün saqqa quşu idi. Nə badə aldanıb onun kisəsinə girəsən? Kisə nədir? Deməli, balaca balıq hələ bunları yeni öyrənirmiş. Balaca balıq onun sözünü kəsib soruşdu. Saqqa quşunun boğazının altında xeyli su tutan kisə var. Burada indi onun şəkli də göstəriləcək, diqqət yetirərik. Bəzən təcrübəsiz xam balıqlar suda üzən quşun kisəsinə girib birbaşa qarnına gedirlər. Deməli, onun qarnına gedəndən sonra xilas olmaq üçün çarə yoxdur? Yoxdur. Kisəni parçalamaqdan başqa heç bir çarə yoxdur. Deməli, bircələrində olsa variant var idi da, yəni xilas olmaq üçün. Kisəni parçalayıb çıxmaq. Heç bir variant yoxdur, çıxmaq üçün ümid yoxdur deyilsə, bunu yanlış götürəcəyik. Kisəni parçalayaraq çıxmaq olardı. Yəni, bir dənə olsa çarə var imiş. Sənə mən xəncər verəcəm. Saqqa quşunun cənginə düşsən, dediyim kimi edərsən. Xəncər verir, qılınc deyildi. Testdə qılınc yazılsa yanlış götürəcəksiniz. Kərtənkələ qayadakı yarığa sürünüb xəncərlə qayıtdı. Balaca qara balıq xəncəri alıb dedi. Fikir versəniz, balıq demir ki, mənə kömək et, balıq demir ki, mənə nəsə ver, silah mahiyyəti daşıyan. Kərtənkələ özü bunu edirmiş. Kərtənkələ, sən çox mehribansan, bilmirəm sənə necə təşəkkür edim. Canım, təşəkkür etmək nəyə lazımdır? Mənim belə xəncərim çoxdur. Sənin kimi ağıllı balıqlara bağışlayıram. Deməli, bu balıqdan da əvvəl buradan gəlib keçənlər olmuşdu və onlara kərtənkələ öz xəncərini bağışlamışdı. Belə xəncərləri də çox imiş. Məyər məndən qabaq da buradan gəlib keçənlər olub? Çoxları keçib. Onlar indi özləri üçün böyük dəstə düzəldiblər. Deməli, taleyləri də yaxşı olubmuş. Kərtənkələ balığı daha da motivasiya edir bu cümlələrlə. Kərtənkələ bunları deyib qulağını daşdakı yarığa dayadı. De sağ ol. Balalarım yuxudan ayrıldığı üçün getməliyəm. Bunun da balaları var imiş. Deməli, ana kərtənkələ idi. Balalarının yanına gedir. Kərtənkələ yarığa girdi. Balaca balıq çarəsiz qalıb yola düşdü. Hey özünə suallar verirdi. Doğrudanmı arx dənizə tökülür? Bunlar hamısı ritorik suallardır. Saqqa quşunun gücü gərək elə mənə çatsın. Balığudan quşun bizimlə nə düşmənçiliyi var? Baxın, belə suallar beynində yaranır. Ola bilər ki, bu sualı yazar, deyər ki, balıq bu sualı verdi kərtənkələyə. Bu yanlışdır. Bu suallar meydana gələndə artıq kərtənkələ ilə balıq bir-birindən aralanmışdı. Balaca balıq üzə-üzə gedir və fikirləşirdi. Yol boyu təzə şeylər görür, öyrənirdi. Şəlalənin başı üstə axmağından həzz alır. Yenidən üzürdü. Şəlalədən həzz alırmış. Kürəyində günəşin hərarətini hiss edir və möhkəmlənirdi. Və bunların hər birisi onun üçün yeni məlumatlar idi. Hamısından da həzz alırdı. O elə bir yerə gəlib çatdı ki, burada dərə enlənir, su isə kolluqların arasından axıb gedirdi. Balaca balıq suyun çox olmasından ləzzət alırdı. Deməli, şəlalədən, günəşin onu isitməyindən, suyun çoxalmasından,
Yəni sevinir, həzz alırmış. Xeyli gedəndən sonra o çoxlu balığa rast gəldi. Anasından ayrıldığı gündən balıq görməmişdi. Deməli ilk dəfə harada rast gəlir balıqlara? Kərtənkələdən ayrılandan sonra. Bu hissədə rast gəlmiş olur. Bir neçə rizə balığı onu dövrəyə aldı. Kiçik bir balıq ondan soruşdu. Deyəsən qəribsən. Balaca qara balıq dedi. Hə, qəribəm. Uzaqdan, çox uzaqlardan gəlirəm. Hara getmək istəyirsən? Balıq cavab verir. Arxın sonunu tapmağa gedirəm. Kiçik balıqlar dedilər ki, bu arx deyil. Onlar buna çay deyirlər. Deməli, bu balıqlarla harada rastlaşır balıq? Çayda rastlaşmış olur və çaya qədər balıq özü kimi heç bir balıqla anasından ayrılandan sonra rastlaşmamışdı. İlk dəfə çayda rastlaşır. Ola bilər ki, arx yazılar, ola bilər ki, gölməçə yazılar, bunların hamısı yanlışdır. Dəniz yazılar. Balıqların arasında səs yayıldı ki, balaca qara balıq uzaqlardan gəlib və çayın qurtaracağını tapmaq istəyir. Balıqdan, saqqa quşundan da qorxmur, yəni səs-küy yaranır da balıqların arasında. Rizə balıqlardan bir neçəsi balaca qara balığa qoşulub getmək istədi. Deməli, rizə balıqlardan da onun tərəfdarı olmaq istəyənlər var idi. Lakin böyüklərinin qorxusundan səslərini çıxarmadılar. Bunlar da anası böyükləri qoymurmuş. Hətta bir neçəsi balaca qara balığa dedi, saqqa quşu olmasaydı, biz də səninlə gələrdik. Deməli, hamının qorxduğu bir nöqtə var, saqqa quşu. Balaca qara balıq dedi, siz çox fikirləşirsiniz. Gecə-gündüz oturub sadəcə fikirləşmək doğru deyildir. Yola düşdükdən sonra qorxu hissiniz yox olacaq. Yola düşmək istəyirdilər ki, dövrələrindəki su yuxarı qalxdı və başlarının üstünə qara örtük çəkildi. Hər yer qaranlıqlaşdı. Qaçmağa imkan qalmadı. Balaca qara balıq o saat başa düşdü ki, saqqa quşunun kisəsinə düşüblər. Deməli, ilk dəfə başına gəlməsinə baxmayaraq bu hadisə, balaca balıq artıq başa düşür ki, saqqa quşunun kisəsindədirlər və rizə balıqları ona demir ki, biz artıq tələyə düşmüşük. O özü, yəni anlamış olur. Dostlar, biz saqqa quşunun kisəsinə düşdük deyə səslənir balaca balıq onlara. Deməli, birinci ilə məlumatı verən balığın özüdür. Lakin deyir, xilas yolu var. Rizə balıqlar ağlayıb ahzar etməyə başladılar. Yəni cəsarətsiz balıqlar, belə desək, Səməd Behrengi öz əhatəsini, yaşayışını təsvir etdiyinə görə burada cəsarətsiz insanları göstərməyə çalışır. Bu balıqlar cəsarətsizlər idi. Artıq bizim qaçmağa yolumuz yoxdur. Təqsir səndədir. Bizi yoldan çıxartdın. Balıqlardan biri dedi. İndi balıqdan quş bizim hamımızı udacaq. Yazıq olduq. İşimiz bitdi. Qorxurlar. Birdən qorxunc qəhqəhə səsi eşidildi. Bu, saqqa quşu idi. Gülür, öz-özünə deyirdi. Rizə balıqlar necə də girmə keçib. Nə qədər dadlıca balıqlardır bunlar. Ha ha ha. Sizin halınıza yanıram. Heç ürəyim gəlmir sizi qırt eləyib udum. Deməli, bunlara gülürmüş, bunları ələ salırdı. Tuta bildiyi üçün özü ilə qürur duyurdu. Saqqa quşu, siz deyir, mən yeyəcəm və sizin halınıza deyir, acıyıram. Sizi çünki biraz müddətdən sonra qırt edib udacam. Rizə balıqlar yalvarmağa başlayırlar. Saqqa quşu, biz sizin tərifinizi çox eşitmişik. Əgər lütf edib mübarək dimdiyinizi bir azacıq aralasaydınız, biz buradan xilas olub ömrümüzün sonuna qədər sizə dua edərdik. Yalvarırlar. Özü də deyir, tərifinizi çox eşitmişik. Saqqa quşu dedi, mən sizi hələ udmayacağam. Hələ qarnım toxdur. Qarnıma baxsanız, görərsiniz, sizi birazdan yeyəcəyəm. Deməli, o kisəsində saxlayırmış hələ bunları. Rizə balıqlar balıqdanın mədəsinə baxıb, bir neçə iylənmiş rizə balığı gördülər. Qorxudan zağ-zağ titrəyərək dedilər. Saqqa quşu, bizim günahımız yoxdur. Bizi yoldan çıxaran bu balaca qara balıq oldu. Balaca balıq da deyir ki, qorxaqlar, elə bilirsiniz ki, bu qəddar balıqdan sizin bu acizanə yalvarışlarınıza rəhm edəcək? Saqqa quşu dedi. Azadlığınızı bu boşboğazı öldürməklə əldə edə bilərsiniz. Deməli, balıqları bir-birinə qarşı qoyur. Bu təbii ki bir taktika idi. Hər birini yeyəcəkdi, öldürəcəkdi sonda. Balıqlar əvvəldən bu quşun qarnında olan balıqları görməmişdi. Yəni iylənmiş balığı quş dedikdən sonra görmüş olurlar və əvvəldən yeyilən balıqlar da elə rizə balıqları idi. Bu məqamları da diqqətdə saxlayın. Testlərə sonda baxacağıq. Sonra hekayənin davamı. Balaca qara balıq bir qədər kənara çəkilib rizə balıqlara dedi. İnanmayın, bu hiyləgər bizi öz əlimizlə öldürmək istəyir. Mənim başqa fikrim var. Deməli,
Öz tərəfdarını, özü kimiləri öz əli ilə öldürmək harda var idi. Vaqif dramında Qacar deyir ki, qardaşlara bir-birinizi öldürün, mən sizdən həzz alacağam. İki qardaşın, yəni bir-birini öldürməyi ona həzz verilmiş. Eynilə Saqqa quşu da bunu istəyirdi. Ancaq rizə balıqlar azadlığa çıxmaq istəyi ilə balaca qara balığı dinləmədən ona hücum etmək istədilər. Balaca qara balıq yavaş-yavaş arxaya çəkilib dedi: "Qorxaqlar, hər halda siz əsir düşmüsünüz. Qurtuluş yolunuz da yoxdur. Mənə də gücünüz çatmaz. Biz azadlığa çıxmaq istəyirik. Ona görə də səni öldürməliyik." Doldurur da Saqqa quşu bunların beynini. "Ağlınızı başınıza yığın. Siz məni öldürsəniz də yenə də qaçmaq üçün yol tapa bilməyəcəksiniz. Hiyləgər quşa inanmayın." Rizə balıqlar dedilər: "Sən bu sözləri canını qurtarmaq üçün söyləyirsən. Sən bizim həyatımızı düşünmürsən." Balaca qara balıq bildirir: "Diqqətlə qulaq asın. Mən Saqqa quşunun qarnındakı ölü balıqların içində özümü ölülüyə vuracağam. Ondan sonra baxaq görək balıqdan sizi azad edəcəkmi? Əgər mənim sözlərimi dinləməsəniz, bu xəncərlə hamınızı öldürəcəyəm." Əslində burada balaca balığın da bir ittihamı olur bu yəni rizə balıqlarına. "Sonra da quşun qarnını söküb gedəcəyəm." Balaca qara balıq xəncərini çıxarıb onların gözləri önünə tutdu. Rizə balıqlar çarəsiz qalaraq balaca qara balığın təklifini qəbul etdilər. Yalandan bir-biri ilə dalaşmağa başladılar. Balaca qara balıq özünü ölülüyə vurub uzandıqda onlar yuxarı qalxdılar. Saqqa quşu dedilər: "Füzul balaca qara balığı öldürdük." Füzul yəni boşboğaz. Fikir versəniz, birinci onu boşboğaz adlandıran bu hissədə Saqqa quşudur. Sonra da rizə balıqları onu Füzul adlandırırlar. Bu sözü də biz harda görürük? Füzulinin təxəllüsündə. Yəqin ki, onunla bağlı olan hissəni də eşitmişsiniz. Füzulinin əvvəl qazandığı təxəllüsləri işlədənlər çox idi, götürürdülər və Füzuli də düşünür ki, özünə elə bir təxəllüs seçsin ki, onu heç kim götürməsin və ağlına Füzul sözündən yaranan Füzuli, yəni boşboğaz mənasına gələn təxəllüs gəlir və bu təxəllüsü də heç kim götürmür və Füzuli bu adla tanınmış olur bu təxəllüslə. Və biz də onu klassik ədəbiyyatımızın ən görkəmli nümayəndələrindən biri kimi Füzuli adı ilə tanıyırıq. Saqqa quşu gülərək dedi: "Çox yaxşı iş gördünüz. Gördüyünüz bu işin əvəzinə sizin hamınızı diri-diri udacağam." Rizə balıqlar göz açmamış, Saqqa quşu onları uddu. Balaca qara balıq cəld xəncəri çəkib möhkəm zərbə ilə quşun kisəsini yırtdı və deşikdən çıxıb qaçdı. Saqqa quşu aldığı zərbənin ağrısından fəryad qopardı. Başını suya salıb balaca qara balığı yenidən tutmaq istədi. Ancaq gücü çatmadı. Deməli, balaca qara balığı tutmaq istəyən yenidən Saqqa quşu da var. İndi növbəti hissədə görəcəksiniz, balıqdan da var. Amma balıqdan onu tuta bilir, yaxalaya bilir. Sonra ölür, suya bataraq ölür bu Saqqa quşu. Gün orta idi. Artıq nə dağ görünürdü, nə də dərə. Çay axıb geniş bir düzənlikdən keçirdi. Balaca qara balıq suyun çoxluğundan heyrətlənir, ləzzət alırdı. Birdən ayılıb gördü ki, suyun dibi görünmür. Nə qədər çabaladısa, suyun dibini görə bilmədi. Burnunda mirvari dişləri olan uzun bir heyvanın ildırım sürəti ilə ona hücum etdiyini gördü. Tez suyun üzünə çıxdı. Biraz sonra yenidən dənizin dibini görmək üçün suyun dərinliyinə daldı. Dənizin dibinə gəlir çatır artıq, dənizə çatırmış. Yolun yarısında minlərlə balıq sürüsünə rast gəldi. Onların birindən soruşdu: "Qardaş qəribəm, uzaqlardan gəlirəm. Bura haradır?" Deməli, mirvari dişləri olan uzun heyvanı burada görülmüş. Bura artıq dəniz idi. Yəni suyun üzündə dənizdə idi burada və həmin bu dəniz hissəsində çoxlu balıq sürüsü ilə rastlaşmış olur. Onlara da qərib olduğunu bildirir və qeyd edir ki, bu balıqlar bütün çaylar və arxlar bura tökülür. Deməli, bura haradır? Dənizdir. Bura artıq dəniz idi. Başqa bir balıq isə dedi: "Nə zaman istəsən bizim dəstəmizə qoşula bilərsən." Dənizə çatdığı üçün sevinən balaca qara balıq dedi: "İzin versəniz, dənizi seyr edib sonra sizə qoşularam." Yəni istəyir və onlarla da mərhəmətli, mehriban danışır. Balıqlardan biri dedi: "Get gəz, ancaq dənizin üzünə çıxanda balıqdandan özünü gözlə. Onun heç nədən qorxusu yoxdur. Hər gün 4-5 balıq yeyir. Hər gün 4-5 balıq yeyir. Təpəgöz kimi o da neçə-neçə insan yeyirdi. Və balıqdan, quşundan qorunmağı məsləhət bilirlər bu balıq sürüsü." Balaca qara balıq bu sürüdən ayrılıb üzməyə başladı. Az sonra dənizin üzünə çıxdı. Günəşli bir gün idi.
Balaca qara balıq günəşin hərarətini belində hiss edərək ləzzət alırdı. İstini sevir ümumiyyətlə balıq. Böyük bir sevinc içində ətrafı seyr edir və fikirləşirdi. Ölüm hər an məni yaxalaya bilər. Ancaq mən bacardıqca çox yaşamalı. Ölümdən qaçmalıyam. O ölümün var oluşunu anlayırdı. O bilirdi ki, ölüm insanla bərabər addımlayır. Necə ki, Çınar ömrü şeirində, yəni orada qeyd edir ki, şair, ölüm əslində biz doğulduğumuz andan bizim yanımızdadır, amma biz bunu duymuruq. Burada da balıq bilirdi öləcəyini, amma yaşamaq istəyirdi. Əlbəttə, ölümlə də qarşılaşa bilərəm. Əsas odur ki, mənim həyatım və ya ölümüm başqalarının həyatına necə təsir göstərəcək. Yəni, özünə ləyaqətli bir həyat arzulayır, yəni faydalı bir ömür arzulayır. Balaca qara balıq fikir və düşüncələrini sona çatdıra bilmədi. Elə bunu düşünərkən, balığıdan gəlib uzun dimdikləri ilə onu yaxaladı. O nə qədər çabalasa da dimdiklərdən xilas ola bilmədi. Balığıdan onun belini yekə dimdikləri ilə elə sıxırdı ki, az qala canlı çıxacaqdı. Balaca qara balıq fikirləşdi ki, balığıdan onu tez utsa, mədəsindəki rütubət üzündən biraz diri qala bilər. Deməli, istəyirdi ki, bu utsun. Buna görə də balığıdana dedi, niyə məni diri-diri udmursan? Mən o balıqlardanam ki, öləndən sonra bədənləri zəhərə dönür, qorxudur. Balığıdan heç nə deməyi fikrə getdi. Öz-özünə dedi, ay hoqqabaz, istəyirsən məni söhbətə tutub, ağzımdan çıxıb qaçasan? Sahil uzaqdan görünür və Naqqa sahilə tərəf gedirdi. Balaca qara balıq fikirləşdi ki, sahilə çatanda onun işi bitəcək, yəni artıq orada yeyiləcək. Balığıdana dedi, bilirəm məni balalarını yedirmək üçün aparırsan. Ancaq mən sahilə çıxandan sonra öləcəyəm. Bədənim başdan ayağa zəhər olacaqdır. Balalarına yazığın gəlmir. Deməli, balaları üçün aparacağını birinci elə balaca balığın özü düşünüb dilinə gətirmiş olur. Bunu balığıdan səsləndirmir. Balığıdan düşündü. Ehtiyatlı olmaq yaxşı şeydir. Bunu özüm yeyərəm. Balalarıma başqa balıq ovlaram. Ancaq baxım görün məni aldatmır ki. Deməli, burada balığıdan da bir ana rolundadır və o balalarını qorumaq niyyəti ilə fikirləşir ki, bu balığı, zəhərli balığı özü yesin. Balığıdan həm də onu aldadıb aldatmamağını da öyrənmək istəyir. Və balaca qara balığın tərpənmədiyini görüb öz-özünə düşündü. Doğrudan mı öldü? Vay vay, artıq özüm də yeyə bilməyəcəyəm. Bu qədər dadlı balığı nahaq əldən çıxardım. Deməli, dadlı balıq hesab edirdi balaca qara balığı və nahaq yerə əlindən çıxardığı üçün də peşmançılıq duymuş olur. O bir daha əmin olmaq üçün balaca qara balığa səslənmək istədi. Hey, kiçik balıq, birazcıq canın varmı? Səni yeyim, yoxsa ölmüsən? Ancaq sözünü bitirə bilmədi. Ağzı açılar-açılmaz, balaca qara balıq özünü dənizə atdı. Balığıdan gördü ki, balaca qara balıq onu aldadıb, onun arxasınca düşüb təqib etməyə başladı. Bu dəfə qurtula bilmir artıq balaca balıq. Balaca qara balıq özünü qurtulmuş sanırdı. Ancaq balığıdan ildırım sürəti ilə onun arxasınca suya baş vurdu. Aman verməyib onu yenidən uddu. Bu dəfə artıq soruşmur heç nə. Birbaşa udur. Bu elə sürətli baş verdi ki, balaca qara balıq bir xeyli vaxt başına nə gəldiyini hiss etmədi. Bircə onu hiss etdi ki, hər yer rütubətli və qaranlıqdır. Artıq onun mədəsində idi. Elə ki, gözləri qaranlığa alışdı, bir küncə sıxılı bağlayan, anasını çağıran bir rizə balığı gördü. Diqqətli olaq bu hissələrə. Deməli, mədədə görür ki, hər yer rütubətli, qaranlıqdır. Qaranlığa öyrəşəndən sonra ağlayan balaca balığı görür, anasını çağırırdı rizə balığı və adı da rizə balıqdır. Yaxınlaşıb ona nəsihət verdi. Mən balığıdanı öldürüb bütün balıqları təhlükədən qurtarmaq istəyirəm. Ancaq mənim işlərimə qarışmamaq, əl-ayağıma dolaşmamaq üçün əvvəlcə səni buradan xilas etməliyəm. Sən özün ölüm ayağındasan, balığıdanı necə öldürəcəksən? Balaca qara balıq xəncəri göstərib dedi. Bu xəncərlə onun qarnını cıracağam. İndi diqqətlə məni dinlə. Mən balığıdanın qarnında o tərəf bu tərəfə hərəkət edəcəyəm. O zaman məni məsxərəyə qoyub gülməyə başlayacaq. Deməli, balığıdan da bunu məsxərəyə qoyur, saqqa quşu da. Dimdiklərini aralayıb gülməyə başlayanda cəld özünü bayra at. Bəs sən, mənim fikrimi çəkmə. Bu qəddarı öldürməmiş, buradan çıxmayacağam. Balaca qara balıq bu sözləri deyəndən sonra Naqqanın qarnında o tərəf bu tərəfə var-gəl etməyə başladı. Balığıdan dimdiklərini aralayıb gülməyə başladı. Deməli, planladığı kimi hər şey cərəyan edirdi, hadisələr. Rizə balıq özünü bayra atdı və dənizə düşdü. Rizə balıq xilas olur. Çox gözlədi, xilaskarından xəbər çıxmadı. Deməli, rizə balıq gözləyir. Burada bir sədaqətlilik də var. Rizə balıq canını qurtarıb getmiş olmur. O həm də balaca balığı gözləyir. Görür ki, xəbər yoxdur. Bir də gördü ki, balığıdan göydə mayallaq vurub fəryad qoparır. Nəhayət o şappıltı ilə suya düşdü.
Bir qədər çabalayandan sonra canı çıxdı. Ancaq balaca qara balıqdan yenə də xəbər çıxmadı və indiyə qədər də bir səs soraq yoxdur. Deməli, balaca qara balıq həm bunu öldürür, balıqdanı, o hamıya qorxulu, vahiməli görünən balıqdanı öldürür, həm də saqqa quşunu yəni zərərsizləşdirə bilir. Bu maneələrin hamısını balaca balıq dəf edə bilir. Burada qoca balıq nağılını bitirdi. Deməli, bu vaxta qədər biz nağılı dinləyirdik, balığın dilindən olan nağılı. Və nağıl bitir. Qoca balıq çünki dənizin dibində 12.000 nəvə nəticəsində nağıl deyirdi. Yəni unutmayaq, hekayənin əvvəli harada başlayır. Yəni hekayə idi bu. Nağıl olaraq yazılsa janrı testdə, onu da yanlış götürəcəksiniz. Hekayənin içində nağıl danışılır. Özünü 11.999 nəvə nəticəsinə tutub dedi. Bayaq 12.000 idi, indi oldu 11.999. Daha yatmaq vaxtıdır balalarım. Gedin yatın. Nəvə nəticələri ondan soruşdular. Nənəcan, axı sən balaca qara balığın başına sonra nə gəldiyini demədin? Övladlarım, o da qalsın gələn gecəyə. İndi isə gedin yatın. Gecəniz xeyrə qalsın. Baxaq. 11.999 kiçik balıq bir ağızdan dedilər. Sənin də gecən xeyrə qalsın nənə, deyib yatmağa getdi. Nənəni də yuxu apardı. Balaca qızıl balıq isə nə qədər çalışdısa yata bilmədi. Sübhədək dəniz barədə fikirləşdi. Bu, nənənin o balığın nəvələri içində olan qızıl balıq idi. Hansı ki, hamı yatsa da qızıl balıq o dənizi düşünürdü və düşünürəm ki, elə balaca qara balığın taleyini düşünürdü. Onun harada olduğunu, sonra nə etdiyini, başına nələr gəldiyini düşünürdü. Və biz görürük ki, balaca qara balıq əslində öz niyyətinə çatır, balıqdanı da öldürür. Deməli, balıqdanı öldürdüsə, o azadlığına qovuşdu. Onun sonraki taleyi haqqında bu hissədə məlumat verilmir. İndi isə gəlin bir neçə məqama da diqqət yetirək, ümumi məzmunla bağlı olaraq. Hekayə ilə bağlı bəzi məqamlara diqqət yetiririk. Yazıcı Səməd Behrəngi əsərlərində xalqımızın azadlıq, birlik arzularını əks etdirmiş, insanları zülmə, istibdada qarşı mübarizə aparmağa çağırmışdır. Siyasi allegoriya janrında olan Balaca Qara balıq hekayəsində müəllif öz arzularını, azadlıqla bağlı arzularını balaca balığın dili ilə ifadə edir. Deməli, hansı formada yazılıb? Siyasi allegoriya janrında. Balaca qara balığın dünyaya göz açdığı mühit Səməd Behrənginin yaşadığı cəmiyyətin oxşarıdır. Burada cəhalət hökm sürür. Ətrafdakı balıqlar heç nə ilə maraqlanmır, yeknəsək həyat yaşayırlar. Onların düşüncəsinə görə həyat yalnız yeməkdən, yatmaqdan, arıqda mənasız vaxt keçirməkdən ibarətdir. Lakin gəncliyin təmsilçisi olan balaca qara balıq belə həyat tərzi ilə barışmır. O arıqdan çıxmaq, böyük dünyaya qovuşmaq istəyir. Ətrafdakı mühafizəkar balıqlar isə onun bu istəyini əsla anlamır və bir ağızdan deyirlər: başqa dünya yoxdur. Dünya elə gördüyün bu dünyadan ibarətdir. Balaca qara balıq nə anasının yalvarışlarına, nə də qonşuların tənələrinə məhəl qoymayaraq ətalət mühitini tərk etməyə özündə cəsarət tapır. Onun bu hərəkəti digər balaca balıqları da cəsarətləndirir. Onlar balaca qara balığın arxasınca deyirlər: sən bizi qəflət yuxusundan oyatdın. Genişliyə, yeni dünyaya doğru gedən yolda balaca qara balıq çox çətinliklərlə üzləşir. Yolda onun qarşısını müxtəlif qüvvələr kəsmək istəyir. Şaqqa balıq, balıqdan və s. bunların nümunədir. Şaqqa balıq indi dərslikdə saqqa şəklində yazılıb, kiçik balıqların arasına ədavət salır. Onların qüvvələrini parçalayır və sonra da asanlıqla qurd eləyib udur. Balıqdan da balaca balıqların qənimidir. Lakin bu və ya digər xeyir qüvvələr balaca qara balığa həmişə kömək olurlar. O çətinliklərdən qurtularaq irəliyə doğru yolunu davam etdirir və nəhayət gedib dənizə çıxır. Bu onun arzuladığı geniş, azad dünyadır. Yazıcı əsərin nikbin sonluqla tamamlamaqla gəncliyin yenilməz qüvvə olduğunu nəzərə çarpdırmaq istəmişdir. Gənclər təcrübəsiz olsalar da daim axtarışdadırlar. Heç bir vəclə köhnəliklə barışmır. Əsərdə balaca qara balığın gəlib çatdığı genişlik gəncliyin arzuladığı yeni, azad həyatın rəmzidir. Deməli, balaca qara balıq mübarizdir, coşqundur, səhvlərdən qorxmur, risklərdən qorxmur və daxilində qorxu olsa belə o yenə də mübarizə aparmağın tərəfdarıdır. Yəni yolundan dönmür və məqsədində uğurlu olduğunu görürük. Belə. İndi isə izahımız da, təhlilimiz də bitdiyinə görə testlərə baxaq. Əvvəlcə öz hazırladığım testlərin izahına baxırıq. Qeyd edim ki, bunlar sadəcə mənim nümunə suallarımdır.
Çərçivə sənədinə yeni daxil edilən əsərlərin hər biri ilə bağlı sınaqlar təşkil edirəm və onların da hər biri ödənişli qruplarımda paylaşılır. Əldə etmək istəyənlər dərslərimə qoşularaq yararlana bilərlər. İndi isə diqqət yetirək. Doğru xananın qarşısında belə yaşıl gül, yanlış xanasının qarşısında isə ildırım şəklli bu simvol qoyulmalıdır. Uyğunsuzluq harada pozulmuşdur? Belə tip testlərdə əvvəlcə nə etməlisiniz çaşmamaq üçün? Doğru xananın qarşısında deyir bu işarə qoyulmalıdırsa, mən gəlirəm həmin işarənin qabağında doğrunu yazıram. D hərflərini belə qeyd eləmiş oluram ki, çaşmayım. Sonra digər yanlışın qabağında isə ildırım qoyulmalıdır. Ona görə də o hissələrə də mən yanlışı belə qeyd edirəm. Yəqin ki, xəttimi anladınız. Yanlışı belə qeyd edirəm. Və deyir ki, uyğunsuzluq harada pozulub. Deməli, belə olmalıdır. Bunun qarşısında yanlış, yəni birinci A variantının qabağında yanlış olmalıdır, əgər uyğunluq gözləniləcəksə. Qurbağa qara balıqla yalnız bir çömçə quyruq göndərə biləcəyini deyir. Bu yanlış fikirdir, çünki qurbağa balalarının heç birini qara balıqla göndərmək istəmir. Əksinə deyir ki, sən mənim balalarımın başını, beynini doldurursan. Fikir yanlışdır, qabağında da yanlış. Uyğunluq gözlənildi. Bizdən uyğunsuzluq istəmişdi. Kərtənkələnin sözünə görə nərə balığı dənizdə yaşayırdı. Bu fikir doğrudur, bəli. Kərtənkələ söylüyor ki, nərə balığından qorxu yoxdur, çünki o buralarda yaşamır, dənizdə yaşayır. Qabağında da doğru yazılması düzdür, uyğunluqdur. Qurbağa balıqdan, sonra kərtənkələ qara balığa hücum çəkənlər sırasında idi. Xeyr, qurbağa və balıqdanı qeyd edə bilərik, amma kərtənkələ axı qara balığa hücum çəkmir. O əksinə dəstək olur, xəncər verir. Qılınc da sansa yanlışdır, xəncər vermiş olur. Fikir yanlış, qabağında da yanlış verilməyə uyğunluqdur. Xərçəng yeni dünya axtarışına çıxanların özünə böyük dəstə düzəltdiklərini bildirir. Xeyr, xərçəngin belə bir düşüncəsi yoxdur. Bunu deyən kərtənkələ olur. Fikir yanlış, qabağında da yanlış verildi, uyğunluqdur daha doğrusu. Sonra qara balığın anasından ayrıldığı gündən sonra ilk gördüyü balıq rizə balığı değildi. Bunu biz yanlış götürəcəyik, çünki elə rizə balığı idi, çayda rastlaşırlar. Fikir yanlış, qabağında isə doğru verilmişdir, deməli uyğunsuzluq özünü göstərir. 2. Düz səhv, düz ardıcıllığını hansı pozur? Belə tip testlərdə də ehtiyatlı olun, çünki çox vaxt ardıcıllıq belə olur, düz səhv. Amma ola bilsin ki, o formada olmasın, burada testdə verilən formada olsun. Düz səhv, düz ardıcıllığı və indi bizdən soruşur ki, hansı pozur? Qızıl balıq gecəni yatmayaraq dənizi düşünür. Bəli, qızıl balıq sonda təsvir edilən balıqdır. O gecəni yatmır və dənizi düşünür. Doğrudur və şərtimizi də ödəyir. Qara balıq dənizə çatdığını rizə balıqlarından öyrənir. Bu isə yanlış fikirdir. Çünki dənizə çatdığını rizə balıqlarından yox, orada başqa balıq sürüsü gəlmiş olur, onlardan öyrənmiş olur. Bu yanlışdır. Qızıl balıq gəzintiyə getməməklərinin səbəbini ana balıqdan soruşur. O qızıl balıq deyildi. Orada iri qonşu balıq təsvir edilir. Qara balıq həm saqqa quşunu, həm də balıqudanı aldada bilir. Bu doğrudur. Burada fikir versəniz C variantında yanlışlıq var, çünki düz fikir istəmişdi bizdən, amma bu yanlış fikir olmuş olacaq, uyğunsuzluq yaratmış olur. Balıqudan balalarını təhlükədən xilas etmək düşüncəsinə gəlir, bəli, ən sonda bu düşüncəyə gəlmiş olur və bildirir ki, balıqudan, mən bu zəhərli balığı evladlarıma verməyim, özüm yeyərəm. Fikir versəniz, 4-cü burada düz yazılıb, düz xanası göstərilib və 4-dən sonra gələn də nədir? Əvvələ qaydanda düz göstərilib yenə də. Deməli, ardıcıllıqda yenə düz gəlməli idi. Yəni, Y fikri də, variantı da ona görə doğrudur, çünki düz fikirdir. İndi isə gəlin, dərslikdə olan testlərin izahına da baxaq. 1. Fikirlərdən biri doğrudur. Balaca qara balıq anasını və digər balıqları sevmədiyi üçün yaşadığı yeri tərk edir. Bu yanlışdır, çünki ona maraqlı idi ki, yeni dünya varmı? Yəni, bunu axtarmaq istəyirdi. Bu yanlışdır. Doğrunu istəyir. O səyahəti sevdiyi üçün yaşadığı məkandan gedir. Səyahəti sevdiyi üçün də deyə bilmərik tam olaraq. Çünki onu maraqlandıran maraqlı suallar var idi. Dənizin hara töküldüyünü, daha doğrusu arxın hara töküldüyünü öyrənmək istəyirdi. Yəni son nəticəni öyrənmək istəyirdi. Buna görə yanlışdır. Balaca balığı sevən, başa düşən yox idi. Bu da yanlışdır. Çünki gedərkən hətta dostlarıyla da sağollaşır və onlar da bildirirlər ki, qara balıq sənə təşəkkür edirik, çünki sən bizi qəflət yuxusundan oyatmısan. Yəni onun düşüncəsində olanlar var idi. Balaca balığın fikirləri, arzuları ana balığa nağıl kimi görünürdü. Bəli, deyir ki, uşağı kimsə deyir, beynini pozub, beynini doldurub və mümkünsüz olan şeyləri danışırdı sanki ana balığa görə.
balaca balıq. Qonşu iri balıq və ana balıqla ağıllı məsləhətlər verir. Qonşu iri balıq ağıllı məsləhətlər deməyək, bu dırnaqarası ağıllı məsləhətlər ola bilərdi. Yəni burada da bir yanlışlıq var. Cavab olacaq D variantı. Fikirlərdən biri səhvdir. Balaca qara balıq fərəhsiz, təkrarlanan günlərdən və qapalı həyatından cana doyub. Bu doğru. O yeni, maraqlı, coşqun, azad bir həyat arzulayır. Bu da doğrudur. Balaca balığın gənc dostları onun fikirlərini hörmətlə yanaşırlar. Doğrudur. Çömçəquyruqlar balaca balığı başa düşməkdə çətinlik çəkirlər. Bu da düzdür. Təbii ki, çətinlik çəkirdilər və onları elə bil fikirlərini cəm etmək üçün, müəyyən qədər bir neçəsini, yəni fikrindən daşındırıb aparmaq üçün balaca balıq onların anası ilə danışmaq qərarına gəlir, bir-iki kəlmə. Amma əvvəldə bu düşüncədə deyildi. Balaca balıq fikrini tez-tez dəyişir, başqalarının təsiri altına düşürdü. Xeyr, belə deyildi. Əksinə o fikrindən dönmür, məqsədindən dönmür. Digərinə baxırıq. Fikirlərdən biri doğrudur. Qurbağa ana balıqdan fərqli düşünür. Xeyr, onlar elə ikisi də cahil, mühafizəkar mühitin nümayəndələri idilər. Yəni dəniz mühitinin, gölməçə arx mühitinin və eyni düşünürdülər. Balaca balıq onun fikirlərini hörmətlə yanaşır. Əksinə balaca balıq ona hiddətlənir və deyir ki, sən elə buralarda da, yəni bu kənara çıxmayacaqsan, elə burada da öləcəksiniz. Yəni çünki onlar yeni dünyanı qəbul etmək istəmirdilər. Xərçəng balaca balığa məsləhət vermək niyyətində idi. Xeyr, xərçəng onu yanına çağırtırmaq istəyirdi və onu yeyəcəkdi nəticədə. Balaca balıq kərtənkələyə inanır və onu bilikli, zəkalı hesab edir. Bu doğrudur. Sonra balaca balıq getdiyi yerlərdə yeni maraqlı heç nə görmür. Xeyr, görür. Günəşi görmüş olur, dənizin sularını görür, şəlaləni görür və bunları görərək sevinir. 2. Fikirlərdən biri səhvdir. Balaca balıq səfərinin təhlükəli olduğunu bildiyi üçün məlumat toplayır. Bəli, toplayır. Balaca balıq lovğadır. Ana qurbağa, xərçəng və çömçəquyruqlarla kobud danışır. Bunu biz yanlış götürəcəyik. Lovğa deyildi. Sadəcə onların gözünü açmağa çalışırdı. Ağıllı məsləhətləri dinləyən balaca balıq təhlükələrdən xilas olmağın yolları üzərində düşünməyə bacarır. Düzdür. Balaca balıq bilir ki, saqqa quşu kimi qəddarlara heç bir yalvarış təsir etmir. Doğrudur. Rizə balıqlarını ayıltmağa çalışırdı. Rizə balıqlarının acizliyi və qorxaqlığı balaca balığı əsəbləşdirir. Doğrudur. Cavab olacaq burada B variantı. Sonda isə Qoca və Dəniz povesti ilə bu hekayə arasında olan bəzi məqamları da qeyd etmək istəyirəm, yəni oxşar götürə biləcəyimiz. Yırtıcı canlıların təsviri hər ikisində var idi. Tora düşən balığın tordan çıxmağa cəhd etməsi. Yəni bunu hər ikisində görmüş oluruq. Marlin balığı da buna çalışırdı. Yəni qocanın tora saldığı marlin balığı da çalışırdı. Eləcə də qara balıq da çalışmış olur. Qara balıqdan əlavə orada rizə balıqlar da var idi ki, çalışmış olurlar yırtıcının qarnından çıxmağa. Məqsədindən dönməyən obraz vardır. Birində qoca, digərində də elə qara balığı göstərmək olar. Dənizlə bağlı düşüncələr var. Qocanın dənizlə bağlı düşüncələri və burada balığın düşüncələri. Müxtəlif balıq adlarının çəkilməyi hər iki əsər üçün ortaq göstərilə bilər. Sonra yırtıcı canlıların təsviri hər ikisi üçün ortaq göstərilə bilər. Biz bu siyahını daha da artıra bilərik. Ümumilikdə bilin ki, hər iki əsər üçün ortaq olan məqamlar var. Ümid edirəm ki, bu izah da sizlər üçün faydalı oldu. Bacardığım qədər bütün məqamlara, xırdalıqlara diqqət yetirməyə çalışdım. Öz testlərim və dərsliyimizdə verilən testlər üzərində təhlilləri aydınlaşdırmağa, izahı daha da təkmilləşdirməyə çalışdım. Belə tip izahların daha çox olmağını istəyirsinizsə, kanala abunə olub bəyənməyi unutmayın. 6-cı sinif dərsliyindən MİQ çərçivə sənədinə yeni daxil edilən digər əsərlərin izahları ilə də kanalımda tanış ola bilərsiniz, əldə edə bilərsiniz kanaldan. Sizlərlə mən idim Aytaç müəllimə. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.